Əziz izləyicilər, dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Sizi Xırdalanda Avpark yaşayış kompleksində yerləşən hündür mərtəbəli bir binadan 67 kvadrat bir mənzili çəkib sizə təqdim edirəm. Gördüyünüz kimi giriş hissəsindəyim hal-hazırda. İlk öncə nəzərinizə çatdırım ki, bütün ev istipolla təchiz olunubdur. Sanuzel qovşağını göstərim sizə. Hər biri ayrı-ayrılıqdadır. Girişdə gördüyünüz kimi giriş hissəmizdir. Girişdə sol əl istiqamətində belə bir mətbəx yanı sahəsi var. Nəzərinizə çatdırım ki, 3 otaqlı bir mənzildir, 67 kvadrat. Tam təmirli mənzildir. Mərtəbə olaraq birinci mərtəbədə, yerdən 10 daş hündürdə yerləşir. Tavanı görürsünüz, 3 metr hündürlüyündədir. Keçid alaq qonaq otağından tanış edim sizi. Belə bir qonaq otağımız var və belə bir balaca uşaq otağımız var. Nəzərinizə çatdırım ki, mənzilin baxışı, pəncərələri birbaşa kompleksin həyətinə baxır. O gördüyünüz yol işlək yol deyil, sadəcə olaraq sakinlər üçün parkovkadır və belə bir balkon eyvan hissəmiz var. Qiymət, dəyərli dostlar, mənzilin sahibi tərəfindən 93 min manat təyin olunub. Reallıqda müştərilərlə danışıq yeri var. Bir daha nəzərinizə çatdırım, 67 kvadrat bir mənzilli 3 otağa düzəlmədir. İlkin qiymət 93 min manat.